Salam, hər vaxtınız xeyir olsun. Bəli, elə sizin də vurğuladığınız kimi İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti qeyri-yaşayış təyinatlı tikinti obyektlərinin sahiblərinə müraciət ünvanlayıb və həmin müraciətdə qeyd olunur ki, həmin şəxslər rəsmiləşdirilmə prosesinin aparılması üçün lazımi sənədləri tez bir zamanda hazırlayıb təqdim etməlidirlər. Eyni zamanda bir məqam da var ki, yəni qeyri-yaşayış təyinatlı tikinti obyektlərinin hansı formada tikilməsi eyni zamanda istismarı ilə bağlı normalar da müəyyənləşib. Onlarla bağlı da detallı informasiyaları əldə edəcəyik. Elə qonağım var. Daşınmaz əmlakın Dövlət Kadastrı və Reyestri Publik Hüquqi Şəxsin sədr müavini Elşad Məmmədovdan detallı informasiyaları alacağıq. Xoş gördük Elşad bəy, təfərrüatları buyurun sizdən eşidək. Xoş gördük. Bildiyiniz kimi 2023-cü ildə qeyri-yaşayış təyinatlı bəzi obyektlərin istismarına icazəsinin sadələşdirilməsi ilə bağlı Azərbaycan Respublikası Prezidentinin 2181 sayılı fərmanı olmuşdu. Həmin fərman şəhərsalma qaydalarına və torpaq qanunvericiliyinə uyğun olmayan və bu qaydalar pozularaq inşa edilmiş obyektlərin də sənədləşdirilməsi imkanını yaratmışdı. Yəni, bir baxıma tikintiyə icazə almadan və ya torpaq sahələrinə dair hər hansı bir sənədi olmadan da inşa edilmiş olsa, vətəndaşlara, sahibkarlara imkan yaradırdı ki, istifadə edib bu fərmanın yaratdığı imkanlardan öz daşınmaz əmlaklarını leqal zəminə gətirsinlər və tam olaraq sənədləşdirsinlər. Hal-hazırda bu fərmanın icrası ilə bağlı aradan keçən 2 ilə yaxın müddətdə 18.500-dən artıq sahibkar müraciət edib və bu müraciətlər hamısı qiymətləndirilib. Artıq 4900-dən artıq daşınmaz əmlak istismar icazə sənədi verilib. Bunlardan 4000-ə yaxın artıq çıxarışlarla təmin olunub və digər müraciətçilərin də müraciətləri üzərində əməliyyatlar aparılır. Belə ki, əgər hər hansı bir tikinti normaları, təhlükəsizlik qaydalarına əməl olunmayıbsa, onunla bağlı müvafiq idarələr tərəfindən göstərişlər və çatışmazlıqlarla bağlı bildirişlər verilir. Sahibkar həmin nöqsanları aradan qaldırdıqdan sonra təkrar deməli sənədləşmə işi qaldığı yerdən davam edir. Burada biz xüsusilə vurğulamaq istəyirik ki, yəni fərmanla bağlı müraciət imkanı 31 dekabr 2025-ci ilə qədərdir. Yəni bu tarixə qədər müraciət edən bütün sahibkarların daşınmaz əmlakı ilə bağlı işlər daha sonraki ildə də, yəni 2026-cı ildə də davam etdiriləcək. Amma mütləq həmin tarixə qədər müvafiq qaydada müraciət olunmalıdır. Müraciət imkanı çox sadədir. Fövqəladə Hallar Nazirliyinin regional idarələrinə müraciət edərək, sadəcə daşınmaz əmlakın layihəsini çəkdirərək, ola bilsin ki, torpağa dair sənədiniz yoxdur, tikintiyə icazəniz yoxdur, heç bir problem deyil. Sadəcə layihə çəkdirərək müraciət oluna bilər və müraciətdən sonra artıq onlayn qaydada digər dövlət orqanlarına həmin müraciət ötürülür. Hansısa bir nöqsan varsa, dövlət orqanlarının iştirakı ilə, köməyi ilə sahibkar sonradan, müraciətdən sonra da aradan qaldıra bilər. Ona görə, yəni, hansısa çatışmazlığım var, hansısa sənədim əksikdir, hardasa bir nöqsanım var, mən müraciət edə bilmirəm deyə çəkinməyə ehtiyac yoxdur. Mütləq müraciət etmək lazımdır ki, fərmanın icrası çərçivəsində məhz bu nöqsanlar yavaş-yavaş aradan qaldırılsın. Teşekkür edirəm Elşad bəy, ətraflı şəkildə məlumat verdiyiniz üçün. Bir də xatırladım ki, elə Əmlak Məsələləri üzrə Dövlət Xidməti qeyri-yaşayış obyektlərinin tikintisi ilə məşğul olan sahiblərə xəbərdarlıq ünvanlayıb ki, müraciət ünvanlayıb ki, hər hansı sənəd lazım olduğu təqdirdə mütləq şəkildə bu əvvəlki qaydada, əvvəlki periodda hazırlanmalıdır ki, sonraki məqamda hər hansı bir problem yaşamasın. Çatdıra biləcəklərimiz bu qədərdir. Söz yenidən sizdədir. Təşəkkürlər Rəqsanə. Xatırladım ki, bizimlə bağlantıda xüsusi müxbirimiz Rəqsanə İbrahimzadə idi.